Təxmini 70-ci illərdə insanlıq sanki başa düşüb ki, kütləvi turizm məhv edicidir təbiət üçün və təbiətin resursları tükənməz deyil, onlar nə vaxtsa tükənəcək və ona görə təxmini o ərəfələrdə 70-ci illərdə ekoturizm termini ortalığa çıxıb. Ümumiyyətlə bu termin öz-özlüyündə biraz tam bunun dəqiq tərifi yoxdur. Ona yəni dəyişkəndir, müxtəlif elm işçiləri müxtəlif təriflər verirlər, amma yuxarı-aşağı ortaq kəsişmə nöqtələrini ümumiləşdirərək demək olar ki, ekoturizm nədir? Təbiət ərazilərinə səyahət, amma bu səyahətin nəticəsində ətraf mühit barədə fərqindəlik artmalıdır. Yəni səyahət edənlər barədə tutaq ki, turun bələdçisi və ya kimsə turu təşkil edən onlara bu barədə məlumatlar verməlidir və ümumiyyətlə də onlar gedib özləri görməlidir, yerli problemləri, sosial problemləri görməlidir. Ümumiləşdirsək, ətraf mühit barədə fərqindəlik artırmalıdır və bu fəaliyyət nəticəsində, yəni ekoturizm fəaliyyəti nəticəsində yerli insanlar birbaşa gəlir əldə etməlidir və konservasiyaya, yəni ətraf mühitin qorunmasına burdan birbaşa xeyir getməlidir. Yəni birbaşa və ya dolayı yollarla birbaşa təbii ki, ola bilmir. Çünki insan əgər təbiət ərazisinə gedirsə, təbii ki, sən orada müəyyən təsirin olur və heç kəs deyə bilməz ki, hansısa səyahət təbiətə xeyir verir də. Təbii ki, bu ziyan verir. Amma sənin bu fəaliyyətin nəticəsində oradan əldə olunan gəliri tutaq ki, sən konservasiyaya yönəldə bilərsən, ətraf mühitin qorunmasına yönəldə bilərsən, hansısa sosial layihələrə yönəldə bilərsən, həmin ərazidə baş verən, tutaq ki, baş verən yox, orada hal-hazırda mövcud olan hansısa problemləri aradan qaldırmaq üçün sosial layihələrə yönəldə bilərsən. Yəni belə cəmləşdirsək, ekoturizmin ümumiyyətlə beynəlxalq ekoturizm cəmiyyəti belə ekoturizmin təsnifini verir, tərifini verir. Təbiət ərazilərinə məsuliyyətli səyahət, hansının ki nəticəsində ətraf mühitin qorunmasına birbaşa gəlir gedir, yerli əhalilər bundan birbaşa gəlir əldə eləyir. Çünki yerli əhalilər əslində təbiətin bir parçası kimi mövcud olub da həmişə. O tutaq ki, çox ucqar yerlərdə onlar əsrlərlə yaşayıb və bir balans yaranıb da artıq. Onların təsiri təbiətə balanslaşıb. Yəni təbiət orada bir ekosistem yaranıb və bu insanlar da qəribə də olsa artıq bu ekosistemin bir parçasına çevrilib. Amma artıq biz ora gedəndə bu belə bir termin var da ingilis dilində carrying capacity. Bir növ həmin yerin tutumluluq bacarığı da. Biz gedəndə ora, yəni kütləvi şəkildə insanlar ora getməyə başlayanda o yer ona nəzərdə tutulmayıb da o qədər adamın getməsi üçün və ona görə istər-istəməz orada həm ekoloji təsirlər olur, həm də yerli mədəniyyətə təsirlər olur. Ona görə də çox vacibdir ki, yerli əhali turizmdə yəni iştirak eləsin və turizmdən birbaşa gəlirlər əldə eləsin. Yəni onlar kiminsə işçisinə çevrilməsin də. Tutaq ki, bir misal, hansısa bölgədə tutaq ki, gəlib bir otel tikir kimsə, hansısa biznesmen və yerli əhali avtomatik bu otelin işçisinə çevrilir. Bunlar heç vaxt yəni ki, burdakı əsas gəlir o biznesmenə gedəcək. Yerlilər isə sadəcə burada xidmət sahəsi kimi, yəni xidmət göstərəcəklər və hansısa bir maaş alacaqlar. Amma indi təsəvvür edin ki, o otelin yerinə, o böyük otelin yerinə bütün o ərazidə nə bilim, onlarla guest house-lar olacaq, yaradılır və o guest house-ların sahibi yerlilər olur. Belə də yerli əhali avtomatik biznes sahibinə çevrilir və onların birbaşa gəlir əldə etməyə başlayır. Kiməsə işləmir, öz biznesi olur. Bu həm də yerli əhalinin güclənməsi deməkdir də. Güclənməsi deyəndə söhbət fiziki güclənmədən yox, belə deyək də söz sahibi olmağa başlayır da. Yəni bu artıq bir biznes sahibidir və
baş verən proseslərdə artıq bunun rolu böyüyür. Yəni bunun sözü də keçməyə başlayır. Buna empowerment deyirlər ingilis dilində. Bəzi ölkələrin tutaq ki, yerli əhali məşğul olmaq istəmir də, guest house sahibi olmaq istəmir. Bəzi ölkələrdə belə bir misal var ki, inkişaf eləmiş ölkələrdə. Bunlar nə ediblər? Hansısa deyək ki, kənddə, tutaq ki, Xınalıq kəndində heç kim qıraqdan gəlib yer, torpaq ala bilməz. Torpaq yalnız yerlilərin ola bilər və əgər tutaq ki, mən gəlib orada otel tikmək istəyirəmsə, mən yalnız oranı icarəyə götürə bilirəm onlardan. Yəni onlardan onu ala bilmirəm və icarəyə götürürəm və çox belə tutarlı bir rəqəmlə də, yəni tutaq ki, ayda da 2000-3000 manat vermirəm də, ayda tutaq ki, 50.000 manat verməliyəm bunlara. Ki mənim fəaliyyətim nəticəsində təxmini ikimiz də eyni varlanacağıq da. Yenə də yerli adam kifayət qədər varlanacaq. Bunun çox gözəl misallarından biri məsələn Zermatt şəhəri var İsveçrədə. Orada məsələn onu müşahidə etmək olar ki, yerli əhali çox imkanlıdır da. Yəni o da sadəcə bir kənddir də, deyək ki, Xınalıq kimi bir kənd olub, sadəcə yanında Matterhorn dağı olub. Çox dünyanın ən çox şəkili çəkilən dağıdır. Yəni bizdə də əslində tutaq ki, Şax dağı var, çox qəşəng dağdır. Orada yerləşən kəndlərdə məsələn eyni sistemi tətbiq eləmək olar nə vaxtsa. Azərbaycanın çox böyük ekoturizm potensialı var. İlk növbədə onu demək istəyirəm. Bu nəyə görə belədir? Ekoturizm əsasən qeyd etdiyim kimi təbiət ərazilərinə, yəni gözəl təbiət ərazilərinə səyahət əsas prinsiplərindən biridir və Azərbaycanda çox fantastik imkanlar var bunun üçün. Çünki bizim təbiət çox zəngindir. Yəni bizdə məsələn ölkəmizin 60% dağlardan ibarətdir. Ölkəmizdə 3 fərqli dağ silsiləsi var. Böyük Qafqaz dağları, Kiçik Qafqaz dağları, Talış dağları və hərəsi özünə görə çox fərqli unikal gözəlliyə malikdir. Məsələn, Böyük Qafqaz dağları yüksək dağlardır və belə əzəmətli dağlardır. Kiçik Qafqaz dağları çox gözəldir, çoxlu göllər var, şəlalələr var. Talış dağları isə ümumiyyətlə başqa aləmdir də, yəni çox unikal yerdir. Oradakı flora və fauna, bütün dağların meşə ilə örtülü olması və ümumiyyətlə oradakı dediyim kimi də flora və fauna fərqlidir. Bəzi endemik növlər var ki, onlar yalnız orada tapılır. Yəni belə geniş imkanlarımız var ekoturizm üçün. Amma təəssüf ki, hələ ki Azərbaycan daha çox kütləvi turizmin doğru gedir. Yəni ən azından 20-ci əsrin ilk deyək ki 20 ilində. Amma indi artıq indindən sonra yavaş-yavaş biz də onun fərqinə varırıq ki, bizim üçün doğru olan turizm yolu ekoturizmdir. Çünki bizim təbiətimiz var və ölkəmiz elə də böyük deyil. Yəni bizim resurslar daha tez tükənəcək. Bizdə hal-hazırda biz kütləvi turizmdən başlamışıq. Bəzi düzdür, təbiət ərazilərinə tutaq ki, əsasən yürüyüş təşkil edən, yəni hiking deyirlər buna. Yürüyüş təşkil edən şirkətlər var. Amma bunlar bir növ özlərini ekoturizm şirkəti elan ediblər də. Yəni tutaq ki, heç bir sertifikasiya yoxdur. Dövlət tərəfindən heç bir nəzarət mexanizmi yoxdur. Məsələn, digər ölkələrdə belə misallar var ki, tutaq ki, müəyyən kriteriyalar var. Şirkət onlara riayət eləmirsə, bu sertifikatı ala bilmir də. Yəni bu artıq eko sertifikatını ala bilmir. Onlardan bizdə yoxdur. Bizdə hələ ki turizm bir növ öz-özünə inkişaf eləyir və bunu öz başına buraxanda da bu kütləvi turizmə çevrilir. Çünki insanlar gedir regionlara, heç bir nəzarət yoxdur, kim hara istəyir, neçə nəfər istəyir gedir. Məsələn, milli parkların o carrying capacity söhbətinə nəzarət yoxdur. Tutaq ki, bir milli parka bir gündə 10.000 adam da getsə, heç kəs deməyəcək ki, niyə bu qədər adam gəlib də. Eləcə də kəndlərə, məsələn, Lahıc kəndi var. Orada artıq bu turizmin mənfi təsirlərini görmək olar. Yerli əhali birincisi artıq bir növ onların o unikallığı yavaş-yavaş itməyə başlayır. Çünki çox adam gedir, hamı artıq turizmə
turizmdən bir pul qazanmaq istəyir və bu sistematik şəkildə baş vermir deyə biraz öz başına şəkildə baş verir. Sui-istifadələr çox olur falan və zibilləmə problemi yaranır. Çox bayaq dediyim kimi də tutaq ki, kənddə 1000 nəfər yaşayırdı həmişə. İndi birdən-birə həftə sonu kəndə 15 min adam gəlir bir günə. Yəni gör burada zibil tutaq ki, hara gedəcək, insanlar hara atacaq zibili falan. Belə problemlər yaşanır. Over tourism deyirlər buna. Əslində bəzi şirkətlər var ki, sırf onların öz şəxsi təşəbbüsüdür ki, onlar həqiqətən ekoturizmin bütün prinsiplərinə də olmasa, bir çoxuna riayət edirlər. Məsələn, onların fəaliyyəti nəticəsində yerli əhali gəlir qazanır. Onlar sosial layihələr edir, onlar ətraf mühitin qorunması üçün nələrsə eləyir. Var belə şeylər təbii ki, amma çox azdır, çox azdır. O ki qaldı, əslində bizim üçün çox rahatdır hal-hazırda. Rahat olar, yəni ekoturizmi inkişaf elətdirmək. Çünki bütün Qərbdə artıq bütün bu mərhələləri keçiblər. Yəni orada çoxdan turizm inkişaf eləməyə başlayıb və dediyim kimi 70-ci illərdən artıq bunlar başlayıblar ekoturizmə keçid eləməyə falan. Yəni biz bir növ çox yaxşı misallar var bizim qabağımızda. Yəni biz özümüzdən heç nə icad eləməli deyilik də hal-hazırda. Bu artıq oturuşub. Yəni bunun necə düzgün olmalıdırsa, onu çox rahat baxa bilərik də. Yəni digər misallardan, uğurlu misallardan baxıb sadəcə onu biz götürüb özümüzdə tətbiq eləməliyik. Yəni özümüzdən heç nə fikirləşməli deyilik. Əsas yəni odur ki, yerli əhali maksimum birbaşa iştirak eləsin bu turizmdə. Yəni kimlərsə qıraqdan gəlib orada yox, elə onların özləri biznes sahibi olsun, özləri şirkət qursunlar, tutaq ki, bələdçilik xidmətləri təklif eləsinlər falan. Amma təbii ki, burada dövlətin də müəyyən müdaxilələri olmalıdır ki, dediyim kimi də, yəni kapitalizm də belədir ki, hamı sadəcə yox, hamı əsasən gəliri düşünür də, yəni gəlir qazanmaq istəyir və bəzən çox da önəmli olmaya bilər də bu ətraf mühit məsələləri hamı üçün önəmli olmaya bilər də. Ona görə dövlət müdaxilələr eləməlidir ki, heç kim öz başına şeylər eləyə bilməsin. Yəni bu dediyim kimi müdaxilələr də necədir? O sertifikatlaşdırmalar falan ki, bu kriteriyalara tutaq ki, hansısa şirkət cavab verirsə, ona bu sertifikat verilir, sonra o şirkət onu öz marketinqində istifadə edir ki, tutaq ki, biz bu sertifikatı almışıq da biz ekoturizm şirkətiyik əsl. Məsələn, sertifikatın adı tutaq ki, eco-friendlydir məsələn deyək. Bu sertifikatı var və artıq turist də gələndə, tutaq ki, əsas qərb turisti məsələn gələndə fikir verəcək ki, hə bunlar dayanıqlılıq prinsiplərinə əməl edirlər və onları seçəcək və o birisilər avtomatik filtr olacaq. Dediyim kimi də ölkəmizin bu landşaftı imkan verir ki, bizdə ekoturizm inkişaf eləsin. Ekoturizm inkişaf eləyəndə insanlar başlayır getməyə ucqar kəndlərə falan və burada artıq bu dövlətin dediyi müdaxilələri olmalıdır ki, tutaq ki, kənd inkişaf eləməyə başlayır, artıq hansısa biznesmen düşünür ki, aha, orada nəsə gəlir var da, gedim orada bir dənə 5 ulduzlu otel tikim, qəşəng xidmət təklif edeyim. İnsanlar da gələndə orada qalmağa başlayacaqlar. Yəni dövlət artıq belə şeylərə müdaxilə edib onun qarşısını almalıdır ki, belə şeylər mümkün olmasın. Yəni çox həssas bir yerdir də bura. Burada həmişə tutaq ki, 1000 nəfər yaşayıb, sən indi birdən-birə gəlib burada 5 ulduzlu otel. Oranın infrastrukturu onun üçün nəzərdə tutulmayıb da. Və ondan əlavə də yerli əhali o zaman bayaq dediyim kimi sadəcə xidmətçiyə çevriləcək. O oteldə düzdür işləyəcək, amma bu heç vaxt varlanmayacaq. Yəni bu sadəcə bir işçi olacaq. Xidmət eləyəcək o biznesmenə. Biznesmenin bir növ varlanması üçün xidmət eləməyə başlayacaq. Bir də var ki, bu özü biznes sahibi olur. Tutaq ki, özü balaca bir şey tikir, özü bir şirkət qurur, tutaq ki, bələdçi şirkəti qurur özü və başlayır oradan pul qazanmağa. Ki bizdə hal-hazırda vəziyyət belədir ki, yerli qonaq evləri falan yavaş-yavaş inkişaf eləməyə başlayır. Amma onlar hələ ki, məsələn, ucqar kəndlərdə qeydiyyatdan falan heç biri keçməyib.
və bəzən ola bilsin ki, bəziləri çəkinir qeydiyyatdan keçmək, indi vergi ödəməyə başlayacağıq falan, bizə bu lazım deyil. Amma əslində onlar qeydiyyatdan keçsə, vergi ödəyicinə çevrilsə, onlar üçün ümumiyyətlə ümumi vəziyyət üçün daha yaxşı olar. Onlar artıq daha əmin olacaqlar, belə qeyri-müəyyənlik olmayacaq ortada. Dövlət isə öz növbəsində, məsələn, belə Gürcüstan misalı var da, Gürcüstanda dövlət o qonaq evlərini vergidən azad edib çoxsunu, o ucqar kəndlərdə. Yəni vergidən azaddılar, vəynləri falan var, amma vergi ödəmirlər də və ya çox minimal bir şey ödəyirlər də, formal bir şey ödəyirlər. Amma hər şey rəsmidir. Belə şeylər məncə eləmək olar. Belə bu həm də yerli o ucqar yerlərdə olan sosial və iqtisadi problemlərin aradan qaldırılması üçün məncə kömək eləyə bilər. Belə ekoturizmin prinsiplərinə uyğun olaraq inkişaf elətdirsən turizmi. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.